Hərbi Qənimətlər Parkı həm tarixi, həm də siyasi nöqteyi nəzərdən fəlsəfi məna kəsb edir. Eyni zamanda bu ünvan Azərbaycan ordusunun keçdiyi zəfər yolunun, qazandığı qələbəsinin, 30 il ərzində erməni vəhşiliyinin öyrənilməsində əyani tədris və tərbiyə vasitəsidir. Məktəblərin də məkana gəldiyini nəzərə alsaq, deyilən sözlər bir daha həqiqətə varmış olur. Beləliklə, onlarda ruh yüksəkliyi, dövlət, vətən, torpaq, millət sevgisi yaranmış olacaq. Mən 6-cı sinifdə oxuyuram, 12 yaşım var. Və televizordan göstərirdilər bu müharibə necə olub. Çox yazığım gəlirdi şəhidlərə, ağlayırdım. Və bu mənzərəni görəndə çox sevindim ki, o hekayəni bizə danışdılar. Barışa, gəldin, nələri gördün, nələrə baxdın, nələr xoşuma gəldi? Hər şey xoşuma gəlir, hər şey yaxşıdır. Bu tankları görmək, ömrümdə heç tank görməmişdim. Mən 5-ci sinifdə oxuyuram. Mən gəldim burada ermənilərin tanklarını gördüm. Gördüm 44 günə nələri Azərbaycan əskərləri qazandı. Necə ermənilər nə ilə uduzdular bu müharibəni. 44 günlüyün nəticəsini gəldim gördüm burada. Bu vaxta qədər müəllimələr sənə dərsdə öyrədirdilər, indi gəldin canlı gözünlə gördün. Bəli, müəllimlər danışırdılar necə keçmişdi, necə müharibə vaxtı bizim əsgərlər döyüşürdülər. Bizə məktəbimizə bir dəfə qazi gəldi, qazini də gördük. Mən burada gəlib ermənilərin tankını, tapancalarını, onları gördüm və öz əsgərlərimizlə böyük qurur duydum. Ən böyük də bizim baş komandarımız, prezidentimiz İlham Əliyevlər. Onların hər şeyini, yəni bizə o dəstək oldu, Qarabağımızı aldı. Mən özüm də Laçınlıyam və çox sevinirəm. Qeyd edək ki, park Azərbaycan ordusunun azad olunan ərazilərdə qənimət götürdüyü 2000-dən çox avtomobilin nömrə nişanları, müharibə cinayətləri, o cümlədən döyüş bölgəsindən uzaq olan ərazilərin raket zərbələrinə məruz qalması, dinc sakinlərin qətlə yetirilməsi və yaralanması, Azərbaycan ərazisində atılmış İskəndər M raketinin qalıqları barədə faktları özündə birləşdirir. Onu da bildirək ki, məkana giriş 2 manat, şəhid ailələri, qazilər və onların ailələri, 6 yaşa qədər olan uşaqlar üçün isə pulsuzdur.